Kanalıma hoş geldiniz. Bugün size ev şəraitinde çörəyin pişirilməsi qaydasını çekip göstermek istəyirəm. Bunun için mən 1 kilogram qədərində un götürmüşəm. Əvvəlcə aparamızı hazırlamaq üçün 1 çay qaşığı quru maya və 1 orek qaşığı şəkər tozu əlavə edib üzərinə yarım stəkan su əlavə edib bir qədər gözlədirik ki aparamız yaransın. 5 dəqiqəyə aparamız gəldi. İndi isə apardığı qədər su əlavə edib xəmirimizi yoğuracağıq və eyni zamanda zövqə görə duz da əlavə edəcəyik. Mən 1 xörək qaşığı duz əlavə elədim 1 kilo una. Bu sadə xəmirdir. Xəmir yumuşaq olmalıdır. Baxın, xəmirimiz artıq hazırdır. Xəmiri qoyuruq və üzərini örtürük. 1 saat dincəlməyə qoyuruq. Çörək pişirəcəyimiz qabı bitki yağı ilə hər tərəfli yağlayırıq. Və əlimizi bitki yağına sürtüb. Görürsünüz, xəmirimiz yumuşaq gəlib. Xəmirimizdən götürürük. Və qabımıza yerləşdiririk. Üzərinə yenidən bir qədər bitki yağı əlavə edirik. 5-10 dəqiqə yenə gözlədirik. 5-10 dəqiqədən sonra çəngəllə çörəyə bir qədər bəzək veririk. Və sobamıza 220 dərəcə Selsiyədə 30 dəqiqə ərzində pişməyə qoyuruq. Beləliklə çörəklərimiz artıq hazırdır. Baxın, çox gözəl, çox yumuşaq. Siz də pişirin, afiyətlə yiyin. Kanalıma abunə olmağı unutmayın.